Buzovna kəndi. Bakının ən böyük və ən qədim kəndlərindən. Abşeronun elm və xalq memarlığı mərkəzlərindən biri. Vaxtilə bu kəndin əhalisi başdan başa türk dilli olduğu səbəbindən Buzovnanın adı da Oğuz tayfalarından sayılan Boz Oğuzların adı ilə əlaqələndirilirdi. Bağbağatlı, bol məhsullu Buzovna torpağı indiyədək bir çox üləmalar, şairlər, elm, mədəniyyət və sənət adamları yetişdirmişdir. Kəndə giriş bu küçədən başlayır. Hər gün buradan maşınlar sağa-sola şütüyür. Neçə-neçə insanlar keçir. Bu yollarını sanki hər daşında, kəsəyində insanı irəli aparan bir musiqi, bir ritm görür. Sözlə musiqinin vəhdətini yaradan, şeirə melodiyanın dili ilə can verən ustad sənətkarın ruhu bu məkanda yanaşır. Muğamın saflığından ilham alan, onu gənc nəslə sevdirməyi özünün həyat amalı sayan bu insanı hər gün böyük də, kiçik də yad edir. Ulu yaradandan ona rəhmət diləyir. Bir-birini uşaqlıqdan tanımışıq. 1960-cı ildə biz nişanlanmışıq. 1961-ci ildə isə mən bura gəlmişim.
Nərman elə uşaqlıqdan musiqiyə həvəskar idi. Hamımız bilirdik ki, Nərman oxuyur. Heç Nərman Asif Zeynallı məktəbinə girməmişdi. Toylarda onu bir həvəskar oxuyan kimi həmişə dəvət edirdilər ki, o oxusun. O bu bütün bu oxumaları, bu muğamatı həm atasından, çünki atası Quranı muğam üstə oxuyurdu. Uşaqlıqdan bu səsi eşitmişdi. Həm uşaqlıqdan, həm də ki həvəskar olduğu üçün həmişə keçmiş xanəndələrin, karife xanəndələrin vallarını alıb, onlara dönə-bölə qulaq asıb, onları bir müəllim kimi hesab edib, onlardan muğamatları öyrənmişdi. Rahab, Bayatı Şiraz, Zülfad Gözəlov, Mütəllim Mütəllimov, Seyid Şuşunski, Xan Şuşunski, bütün bunların vallarına daim qulaq asasa, yaxşı musiqi qavrama qabiliyyəti olduğu üçün bunları dərk eləyib özü oxumuşdu. Sonra 1955-ci ildə Qohum Əqrəbə bilir ki, bunun yaxşı sesi var, amma oxumağa getmir. Xalam oğlu Kamil Cəlilov girmişdi Asif Zeynallı məktəbinə, daxil olmuşdu. Nərmana deyirdi ki, sən də mənimlə gedək, oxuyaq. Nərman tərəddüd edirdi, bu sənəti özünə peşə seçmək istəmirdi. Təsadüfən onların yaxın dostu Göyçaylı Ağababa İsmailov onu Seyid Şuşunski ilə tanış edir. Nərman müəllim gedir Seyid Şuşunskinin sinifinə. Bir muğam aləminə düşür. Mən ulu babam Kəbləmzəli çox yaxşı seçi Sonra da mənim ata babamın Kərbəlayı Qurbanəlinin yaxşı seçi Atamın da gözəl sesi vardı. Amma xanəndə deyildi. Quranı yasını okuyanda, avazısını da okuydu ama bilmiyordu. Bayağı Sübhan'ın sünnetleri okuyordu. Öyle bilirdim ki bu hanım. Dedim bu ne okuyorsun? Dedim bilmiyordum. Avazatı bilmiyordum. Öyle güzel sesi vardı. Öyle oldu ki, ben harbiden qeydandan sonra benim bir yaşım vardı. Biz orada toylarının birinde bana konak çağırdılar. Gittim gördüm Seyit Şunski hanımda da burada. Uşaklar bildiler ki benim sesim var, cavan uşaklar. Ben Qulubasada gedirdim əskərlikdən gələndən sonra. Dərniyə gedirdim. Xahiş edirdilər ağadan məni oxutdu. Mən baya Şiraz oxudum. Ağa məmur oldu dedi, sizə lazımdır. Savad alasız. Yadıma gəlmir ki, muğam dərslərini mən bir dərslə bıraxam. Ona görə mən belə mükəmməl öyrənmişəm. Sonra da ağayla atamın tanışlığı yaxından oldu. Atam ona bir ev bağışladı burada. Seyid Şuşunskini məmuriyyətlə qəbul edirlər. Çünki Seyid Şuşunski qohumları var idi. Xasiyyəti ağır olduğu üçün heç yerdə çox davam eləmirdi. Ona görə də dayımın küfləti, hamısı bu ağanın qaydına qaldı. Onu 1955-ci ildən, ta 1965-ci ilin avqustuna qədər bu həyətdə, bu evdə, onun qulluğunda oldular. Sonra ağa rəhmətlik gedəndə Ağdama, Azər Abdullayev, Asif Zeynallı adına texnikumun direktoru idi, gedib ona demişdi ki, mən gedirəm yerimə Nərmanı qoyarsın. Məni canda ...65-ci ildən, sentyabrın birindən, Nəriman Asif Zeynallı adına musiqi məktəbində, muğam sinfində dərsləyir.
ağanın dediği otaqda, 19 nömrəli otaqda, ta ömrünün sonuna qədər, 1997-ci il mart ayına qədər. Müəllimlik onun həyatı olub. Həm öz ustadının irsini davam etdirib, onun işini davam etdirib. O bununla fəxr edirdi ki, hamısı onu Seydin layiqli tələbəsi adlandırırdılar. Uşaqlar, günləri biz şul müqamını keçirik. Şul müqamını baharın gəlməyini təsdiq edirik. Deməli, bahar necə yavaş-yavaş gözlən otlar gəlir, güllər açır. Şul müqamı da deməli, baharın gəlməyini təsdiq edirik. Dərdaşla başlayırız, sonra gəlir mahiyyəsi, Şur Şəhnaz, Bayatı Türk, Simai Şişesi Fars, Simai Şəns, Hicaz, Sarəng, Qəməngiz, Mişir-i Fərəz. Yəni, yuxarıdan aşağı düşmək. Mişir yuxarıdır, Fərəzdən aşağı düşmək. Yəni, yuxarıdan aşağı düşmək gəlib Şurun mahiyyəsində, deməli, desgah tamamlanır. Rast müqamını keçəndə, deməli, rast müqamlarımızın ən ulusudur. Deməli, dünyaya birinci dəfə rast göz açır. Rast müqamındakı təmkinlik, düzlülük edir. Deməli, rast müqamın düzlüyü. Odur ki, rast müqamını keçəndə gələk ona məxsus qəzərlər seçəsən, rastda məxsus. Ki, qoca kişi necə danışır? Qoca kişinin danışmağı, rastını oxumağı eyni şeydir. Odur ki, rast müqamını keçəndə, Vahidin bu əzəlindən də istifadə olar. Musiqi nəşəsinin sevgili cananə deyər, əsəri naleyli arif üçün canı deyər. Bax, bu bəhridə qəzəl rastın mayesinə yaşı uyğun yapar. Onun həyatının ən böyük hissəsi onun müəllimliyidir. İfaçılığı öz yerində. Amma deyirlər ki, yox, ifaçı olmayıb, müəllim olub. Xeyr, ən gözəl ifaçı olub. Amma uzun müddət səhnələrdə olmayıb. Çünki vaxtı olmurdu səhnələrə çıxmağa. Yorğun gəlirdi işdən. İki dəfə, qabaq 4 dəfə, sonra 2 dəfə. Asif Zeynallı adına musiqi məktəbinə dərsə gedəndə, bir gün qabaqdan hazırlaşırdı. Elə bir xaricə gedir, böyük bir məclisə gedir. Onun üçün dərs həm toy idi, həm konsert idi, həm böyük bir qonaqlıq idi. O tələbələr arasında özünü o qədər yaxşı hiss edirdi ki, o qədər onlara öyrətməkdən həzz alırdı ki, bu hisslə də yaşayırdı, nə konsert, nə televiziya, heç nə yadına düşmürdü. Və fikirləşirdi ki, sabah hansı tələbəyə nə öyrədəcək. Birdə, ikidə gəlib çıxırdı evə. Və bundan heç yorulmurdu. Heç belə bezmirdi. Thank you.
Nəriman müəllim çox gözəl bir insan idi. Çox va o mənimlə səhərə gedər. Səhər tezdən mən çatardım bələnə, görərdim məndən qabaq üzü çıxıb. Axşam şəhərdən gələndə də çox vaxt mənə gələr. Saat 9-da, 10-da. Deyərdim, ay Nəriman müəllim, niyə belə gec gəlir? Deyərdi ki, biz tələbələrimiz çox güzəl, onlarla məşğuluq. Çox gözəl insandır. Onunla oturursan, söhbət edirsən, onun söhbətlərindən doğmaq olmur. Yaxşı söhbətləri var. Çox vaxt kişinin qarında, soğuğunda, həmişə gedib gələr. Belə bir gözəl insanı heç vəziyyətdən çıxarmaq olmaz. Ona həmişə yaşatmaq lazım. Nəriman tələbələrinin qaydına qalırdı. Onların ev məsələsi, onların konsertlərə çıxma məsələsi, rayonlara getmə məsələsi, onların maddi vəziyyəti həmişə onun üçün əsas idi. Şəhərdə qalırdılar, daimi qeydiyyatları olmadığı üçün onları işə götürmürdülər. Bir işə qəbul eləmirdilər. Götürüb bizim evə, ev dəftərinə qeydiyyata salırdı onları ki, onlar işləyə bilsinlər. Neçə tələbəsinin də adlarını çəkmirəm, bizim evdə qeydiyyatda olublar və gedib ev alıblar, işə düzəliblər. Tələbələrinin həyatı bir gün də onun yadından çıxmırdı ki, tələbələrini o qədər sevirdi. Onları ilk dəfə, onlar hələ birinci, ikinci kursda bazı Ümrüd Məmmədova, Təranə Vəlizadı, kim onun tələbəsi olubsa, onlar hələ ikinci kursda layirot olublar, muğam sahəsində. Oxşadıblar səhər ki, səni divanələrə Onda sən sal nəzər yəldəki peymanələrə Amilə asmaqla söhbəti biganələrə Amilə asmaqla söhbəti biganələrə Məni seyyəyiz kimi çək Güşəy meyxan, məni seyid kimi çək, güşəy meyxanələrə Artırar qəmdəxi məsciddə nəy var, mənim yaram, anam, anam, yar Ay, aman, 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 canam, anam, yar, həm Ey əzim dadı bin yadamar Mənim bir tələbə kimi haqqım var ki, Nəriman müəllim haqqında danışım. Nəriman müəllim bizə həm müəllim olub mənə, həm bir ata olub. Mən heç vaxtı yaddan çıxartmıram bu Nəriman müəllim mənə dərs verən illəri. Günlər bir günü atam gəlmişdi valideynlər cilasına, biraz müharibə əlili idi, ağır işlirdi. Nəriman müəllim görüşdü, biraz Seyid adam dedi, Seyiddir deyəsən, Aymurtu dedim, bəli. Dedi, acətində qurbanım, biraz atamla bir balaca söhbət elədi, dedi, bu ağır işdir. Gəl, mən sənə bir söz deyim, atıb yola sal, mən valideynlər cilasına özüm girərəm.
Allah rahmet eylesin Nerman müəllimi. O sən belə anları mən heç vaxt yaddan çıxartmıram. Və sonra 83-cü il idi. Deməli may ayında 4-cü respublika konkursu müsabiqəsi idi. Nerman müəllim dedi Vasif Adgirdəlov sənin adını da yazıb bizim direktor Vasif müəllimdir. Sən də getməlisən, Səbinə də getməlidir Xan kəndinə. Xan kəndinə keçirildi. Deməli 4-cü respublika müsabiqəsi. Belə oldu ki, yaxınlaşdım Nerman müəllimə, dedim va Nerman müəllim. Bəlkə məni ora göndərməyəsiz. Deyə nə olub ki, nəyə görə? Dedim valla biraz bir toy danışmışam, belə bir utandım da yaxın çəkindim, çəkinə Nerman müəllimə dedim. Nerman müəllim qayıtdı dedi ki, valla Vasif ad gözəl və getirsən deyə bilərsən. Mən heç cürə səni buraxa bilmərəm. 5 dəqiqə keçdi, nə Vasif müəllim çağırdı məni. Dedi, nə işdir? Dedim, heç bir şey. Dedi, desən getmək istəmirsən. Dedim, yox, gedirəm Vasif müəllim. Dedi, başqa sözlə də ola bilməz. Sən, Səbinə, İlyasova, Nərman müəllim, Möhlət müəllim, Fəxrəddin müəllim. Bir yerdə biz getdik Xan kəndinə. Xan kəndində elə oldu ki, birinci yer, elə Asaf Sinalıdan gedən, Vasif müəllimlə gedən Nərman müəllimin tələbələri Səbinə İlyasova və mən Murtuz Bağırov. Birinci yer Səbinə, ikinci yeri mən aldım. Mən Nərman Əliyevlə 70-ci illərdə bir yerdə işləmişəm. O zaman Asəf Zeynallı adına Bakı Musiqi Məktəbində və Nərmana mənim xüsusi münasibətim, xüsusi hürmətim var idi. Bunun bir neçə səbəbləri var. Birinci səbəbi o idi ki, Nərman Azərbaycan muğamlarını, Azərbaycan muğam məktəbini göz bəbəyi kimi qoruyan sənətkarlardandı. Hamımız bilirik ki, Nərman böyük bir məktəb keçmişdi. Azərbaycanın ən böyük xanəndəsi, ağa, biz ona ağa deyirik, Seyid Şuşinskinin tələbəsi olub və Nərman da üstünlüyü ondaydı ki, muğamımızı qoruyurdu, saxlayırdı. Nərman tələbələri hamısı sırf Azərbaycan muğamları oxuyurdular. Səbəblərdən biri də o idi ki, Nərman olduqca mülayim, çox böyük daxili mədəniyyətə malik bir insan idi. Nərman hamı ilə yola gedən, tələbələrin arasında çox böyük hürmət qazanmış bir şəxsiyyət idi. Mən onunla böyük məmnuniyyətlə işləyirdim. Mən onunla həmişə məsləhətləşirdim. Çünki bilirdim ki, Nərman səmimi adamdır. Bildiyini, dediyinin həmişə dalında duran adamdır. Mən onu da deyim ki, Nərman bir xanəndə kimi də görkəmli xanəndə idi. Nərman Azərbaycan şənliklərində, Azərbaycan toylarında, xüsusən Bakı kəndlərinin toylarında tez-tez iştirak edərdi və həmişə xalqın hüsn rəğbətini qazanardı. Kim çeker sitemi hicri yariden? Kim çeker, ben çeker sitemi hicri yariden? Kim gördü, ben gören, gemi buruz yariden? Nərman həmişə toya gedəndə yenə hazırlaşırdı, qəzəllərini yer-ver edirdi, gedirdi. Özü də toya gedəndə mən onu yola salmalıydım. Toydan qaydanda qarşılamalıydım. Elə bir gün olmayıb ki, o toydan qaydanda mən onu qarşılamayım. Bəzən üçə qədər gəlmirdi toydan. Kənd toylarına gedəndə çıxırdım səkinin üstünə, gördüm ki, səsi gəlir. Bilirdim ki, toy elə qutarmayıb. Qardaşım mənim yaddaşımda laf gözəl qalıb. Ona görə ki, biz bütün ailəmiz onu çox istəyirdik. Çox tərbiyəli, ana canlı, bacı canlı, bacı balalarına, hamısına çox hamının xətirini istəyirdi, yerində hörmət eləyirdi. Çox yaxşı insandı. Bir günləri atamın qonağı vardı, Seyid də oturub. Dedi ki, Nərimandan bir şey olar. Dedi, mənim bütün muğamatlarımın
incəliyini, hər bir şeyi Nərimana tapşırmışam. Nəriman oturacaq mənim üstümde. Bütün xanəndələr hamısı burada olub, hamını görmüşəm, hamını da tanıyıram. Deyərdim, ay qardaş, niçin sən bir sözü biraz qışqırdı, deyirdi, bacı, yox. Qışqıranda tələbə öz bildiyini də çaşar. Elə bir təmkinliklə onlarla dərs seçirdi ki, mən özüm heyran qalırdım. Özü də qoymazdı, həyətdə bir dənə seyit çıxsın, onlar bura gələndə bir şey olsun. Operaya üç dənə leyli verib. Sonraki ərəb zəngi verib, bunu 11 tələbə verib opera teatrına. Bunu hamı bilir. Qadın xanəndələr, qadın müğənnilər, qızlar Nəriman müəllimin yanına ürəklə gəlirdilər ki, ondan nə isə öyrənsinlər. Nəriman da onlara muğamları qadınlar necə oxumalıdır? Hansı şöbələrdə, hansı zəngünələrdə kişi boğazı ilə qadın boğazı ayrı olmalıdır. Onları öyrədirdi. Ona görə də onun dərs dediyi bütün qızlar gözəl muğam ifaçıları olublar. Dedim ey gül böyle sallanma, burada bile yakşı var, yaman var. Dedim ey gül pembenin kimdir? Dedi bile hemdemin bülbüldür ey zalim. Dedim bile hemdemin bülbüldür ey Ruhu şad bugünkü gündə. Həqiqətən də biz o muğamları kəlmə-kəlmə, bax bu ağacların, bu həyətdə, onun baxanda elə bil onun nəfəsi, onun ruhu gəzir ki, yəni biz bütün bu muğamları kəlmə-kəlmə biz ona bax burada öyrənmişik. Bəli, hələ bir bugünkü gündə ölməyib olsaq. Bu evdə, bu ocaqda həmin o muğamlar cilalanıb, o muğamlar bizim qəlbimizə, ruhumuza oturub. Həmin bax bu həyətdə, bu evdə, bu işikdə. Gül yaz, gül yana. Elə bir yer yoxdur ki, o Nəriman müəllimi adını çəkməsinlər, ondan öyrəndiklərini deməsinlər. Nəriman müəllimi gül yazla gül yanağın o yaxşı gələcəkləri olduğunu bilirdi. Rəhmətə gedməmişdən Kamil Vəzirovu çağırtdırmışdı o vaxt. Demişdi ki, bu qızlardan mağiyyət ol gələn ki, bunlar irəli gedə bilsinlər. Dolanıp başına kurbanın olardım. Pervanesi fet uçmağa bağlı erim olsa acaba
kimi hələ də bəxtiyar olayıqdım. Bizim kimi hələ də bəxtiyar olan yoxdur. Gözəl zəmanəmiz, gözəl diyarımız vardır. Beş çiçəklərinin çiçəklərinin həsrətin çəkən deyilik. Bizim də cənnətə bənzər diyarımız vardır. Sağ ol. Geceler yuxusuz qoymusan məni, öyrənə bilmirəm nəksizini. Geceler yuxusuz qoymusan məni, öyrənə bilmirəm nəksizini. Unutmaq çətindir güzəl ismini. Unutmaq çətindir gözəlim səni. Kamil müəllim yaxşı yadımdadır ki, Rəhmə orada oxuyurdu artıq. Dərsə getmirdi bir arada. Artıq ailəki qurdu. O vaxtı da Bakıdan sənətkarlar gələrdi rayonlardan. İstedadlı uşaqları seçib aparardılar Bakıya. Elə o vaxtı da Şəki Mədəniyyət evindən ancaq elə bacıları tapın, biz balaca idik da Gülyazla. Bacıları tapın, gətirin. Biz apardılar. Ya, çox yaxşı yadımdadır ki, o vaxt ki Piyanerlər evində bu müsabiqə keçirilirdi. Bakıda? Yox, Şəkildə. Şəhərinin özündə. Elə səhniyə iki bacı çıxdıq. Nərman müəllim belə baxdı. Bu bacılar hardandır? Bacısız? Deyirik. Hə. Deyir, bu bacılar hardandır? Dəhnədən, böyük dəhnədən gəlmişik. Tanı. Hə. Orada bir Rahimə var, tanıyırsınız onu. Bir-birimizə baxdıq, elə bildik bilir, amma bizdən soruşur, amma bilmir. Rahimə deyirik, hə, tanıyırıq. Ona deyin ki, dərsə gəlsin. Deyəndə biz belədik, hə, yaxşı, deyəcəksiniz, tapacaqsınız onu. Deyirik, bacımızdır da. Bacı şirin kimi? Ayağa durub, gedin, Rahimə deyin, dərsə gəlsin. Əkdə. Biz qoxduq, yox, qoxmayın, oxuyun, görüm sizdən nə çıxar. Hə, biz ikimiz Azərbaycan gəncləri oxuduq. Gülyaz biraz müqamat oxudu, öyrətmişdi Rahimə ona. Amma mən heç muğamat bacarmırdım, muğamı heç bilmirdim nə olan şeydi. Elə zorla gedirdim ki, oxuyacaq. Amma qulaq astı, dedi, hə, nəsə var, gələrsiz məktəbi qutaranda, orta məktəbi, gələrsiz mən yanıma, öz sinifimə götürəcəm siz. Amma Rahimiyə deyin, dərsə gəlsin, ha, ondan yoxdur. Mən ən sevimli tələbəmdir, dərsə gəlsin. 20 il bundan əvvəl mən atamla Bakıya gedəndə, mənim üçün çox çətin idi, bir kətçi qızı gelib birdən-birə musiq sahəsinə düşüm. Bizdə də belə pis baxırdılar o vaxt. Nəysə, getdim, qəbul oldum. Atam məni Nərman müəllimə tapşırdı, onun sinifinə qəbul oldum. Özü götürdü daha doğrusu, özü bəyənib götürmüşdür. Dediyim odur ki, çox gözəl pedagog idi, çox gözəl müəllim. Atam da məni ona tapşırdı ki, qız amanatıdır. Əgər dedi, deyirəm burada, yaxşı oxusan, bir ildən sonra gəlib, bilsəm ki, yaxşı oxuyursan, nə isə yaradırsan, balacaları da qoyaram. Onu da qeyd eləməliyəm ki, Nərman müəllim yeganə müəllimidir ki, qadın müğənnilər yetişdirir əsas. Sağ ol. Onlara çox gözəl tərbiyə verirdi, hamısı da populyar müğənnilər olub.
Tanımıyor. Halk artistlerindeydi. Emekler artistler. Şimdi olur çokları adını giydilemir ama biz hemşe müellimize sadık olmuşuz. Ömrü boyu da ona borçlu sanırım. Böyük ustad olur, böyük müellim olur. Ben yine de deyirim, ben onun ruhu karşısında baş eğerim. Benim hal-hazır telebelerim ki var, Nerman Ocağında. Ben devam ediyorum. Hemen telebeler rehine yetiştirip gönderir. He, burada şekiller? Bəli, burada hazırlık gönderir. Tertemiz Nerman müəllim ne öyrədi bütün xırdalıqlarına kimi, tertemiz. Yani evvelceden onu hazırlayır, gönderir ya bu. Var, yaxşı telebelerim var. Var, gözəldir, bəli. Ümumiyyət tək biz yox, Nerman müəllimin karşısında oturan her hansı bir tələbə, en zayıf tələbəsi olsun, o tələbə heç arada çaşa bilməz. O göstərəcək, o dəqiqə qıraqdan, kənardan baxan bilir ki, Nerman müəllim boğazlar, Nerman müəllim yoludur. Yoludur. Unutmaq olmur o yolu, o izi, o cığırı. Məniyyə dövriyə tələy qoyun ya Mən deyərdim ki, Qəzənfər Abbasovdur. Bu da heç nəyin şöhrətə uymur. Başını salıb aşağı, ancaq tələbələrə muğam dərsi deməklə məşğuldur. Özü də ən yaxın dostudur Nərmanın, ən yaxın qayğı keçi olub Qəzənfər Abbasov. İndi də muğam dərsi deyir bir neçə məktəbdə. Fəhri rüxsarını kəsib olmaq tamam düşdü fürsət yenə bundan belə bir elə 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 sandığının qəzəli var. Bir parça kağızı yazılmış qəzəldə əzizləyib saxlayırdı. Yığırdı sandığa, saxlayırdı sandığıda. Bir dənə şeyə atmırdı. Və bizə də uşaqlara da tapşırılmışdı ki, birdən bir yazılmış qəzəl ya şeir gördür, götürün saxlayın onu. Yani biz hamımız bilirdik ki, bu atanın qəzəlidir. Tez onu əzizləyib saxlayırdılar. O rəhmətə gedəndən sonra mən indi araşdırıram onun bu sandığındakı qəzəlləri, kimlərin orada qəzəli yoxdur? Kimlərin, həm həvəskarların, həm ilk dəfə yazanların, həm klassiklərin, Füzuli, Seyləzin ən çox büyük çoxluq təşkil edib onun muğam ifaçılığında da öyrətməyində. Nərman artistliydi, edib, uzun illər filarmoniyanın solisti olub, bütün qardaş respublikaları gezib,
tərifnamələr, diplomlar, fəxri fərmanlar alıb. Amma 1992-ci ildə Nərman müəllimə əməkdar müəllim adı verildi. Çoxlu lent yazıları var, həmişə radioda gedib muğamları yazdırıb. Muğam, xalq mahnıları, təsniflər yazılmış, 7 balı var. Nərman Əliyev monumental muğam dəstgahının gözəl ifaçısı, təbliğatçısı idi. Muğama bağlılıq canı qədər sevdiyi övladları ilə həmahəng səslənirdi. Elə bu səbəbdən də qızlarına muğam şöbələrinin adlarını vermişdi. Dilkəş, Dilruba. Həyat isə öz axarındadır. Bugün Nərman Əliyevin ocağında onun ömür gün yoldaşı, övladları, nəvələri çırağını yandırır. Xoş xatirələrlə daim yaşadırlar. Çağır ey bad-ı səba, məclisə canan gəlsin. Nazı qəmzə ilə dolansın, oxraman gəlsin. Şuri, şəhnazi, seygahı oxumaq üçün xəbər et. De ki, Elnarə, bugün ustad Nəriman gəlsin. Ana təbiyyət xanəndəyə lazım olan bütün ifaçılıq xüsusiyyətlərini ustad sənətkara bəxş eləmişdir. Musiqi, muğam, Nərman Əliyev üçün təmiz hava, sərin su, doğma torpaq, qızmar günəş, bütünlükdə həyat edir. Bu həyatı yaşayanlar isə heç zaman unudulmur. İzləri torpağın dərin qatlarına xoxur. Ömrü sənət ömrünün əbədiyyətinə qovuşur. Hak, ülvi insanlar ölmürlər. Saflıqları ilə qorunur, yaşayırlar. Təmiz əməlləri, xoş niyyətləri ömürlərinə sığal çəkir. Əllərindən tutub ucalığa.